Assalamu alaikum, qadrli yurtdaşlar. Üydən induq cücələr və tavuq cücələr satılır ekan. Ədrisimiz 4 günlə işi görüb durğan yenə induq cücələr. 3 günlük, 5 günlük induq cücələr var. 2 həftəlik, 1 aylıq induq cücələr var. Tavuq cücələrin bahalığı alınsa tapıladı. 3 günlük, 5 günlük cücələr 15 min somdan induq cücələr. 2 həftəliklə 20 min somdan. Bir aylık indik yücelere 30 bin somdan. Tavuk yücelerim tapıladı. Bula gelişirken nahta. Ekranlardaki telefon ümirlere müracaat etsinler. Gelişip verirler. İtibarlarınızı rahmet. Sağ salamet olunlar.